çıxdı. Bu gün məməti ümididir. Biz danışdıq ki, yağ alsın. Mən dedim ki, mətkam biraz yağ al. Tovsun kremini yağını hazırlayacağım. Düşdü yağ almağa. Hələ 3-ə qalmışdı 15 dəqiqə təxminən düşdü. Mən maşın qarışdı, ev işlərimdə, uşaqlara baxdım 4-də qalıbdı. Əfqandan heç bir xəbər yoxdu, heç bir məlumat yoxdu. Ə, götürdüm bunun WhatsApp-ına yazdım. Əkkən hardasan? Əkkən cavab ver. Gördüm cavab vermiş. Tötfə yazdım, zəng vurdum, zəng çatırdı, açmır. Ə, götürdüm də, dəfələrlə təkrar yazdım. Hələ ev telefonunu götürdüm, bir də ev telefonundan zəng vurdum, bəki açar, açmadı. Kontrol olmadan görə ev telefonundan yığdım, bəki açar, açmadı. Tezən WhatsApp-dan yenə dəfələrlə, 100 dəfələrlə zəng vurmuşam, açmıbdı. Artıq narahat olmağa başladım. Və 3-ə qalmışdan 2-ciyə qalmış kimi yazmışam baxsaq. Elə beşa qalmışdım, əlimdə telefon yadda yaza görəndim, evin qapısı döyüldü. Evin qapısı döyüldü, qurdum, baxdım, pəncərədən baxdım ki, ə, iki dənə cavan oğlandır. Dedim, bəs kimdir? Yüksək səslə soruşdum. Dedi ki, 190 manata görə gəlmişik. Ə, mən dedim ki, 190 manata görə müraciət edəndə cavab vermədilər. Erkən yoxdur, yəni vaxtım yoxdur indi uşaqlarla hamda evdə vaxtım yoxdur. Qaytdı ki, yox, təkrarlıq qeydiyyat apararlar. Dedim, onda evdəyəm indi yəm, yəni imkan verin, yəni üst başımı düzəldim, qapını açım, belə dedim. Dedi, hə, gözləyirik. Mən getdim, əyinimə bir xələl keçirdirdim. Qapını möhkəm-möhkəm döydüm. Məndə lap acıq-lacıqna getdim qapını açın. Deyim ay qardaş, açıram da. Yəni dedim axı ev geyimindəyəm. İmkan verin üstüm başımı bir düzəliş edeyim. Açan kimi iki nəfər görmüşdüm qlazovda. Altı nəfər üstümə hücum elədi. Yəni həqiqətən hücum deyirəm. Bax, deyir doğrun da hücum elədilər. Bir nəfər qarşıda. Hamısı gənc adamlar idi. Orda orta yaş bir nəfər olardı. O da müstəntiq Emin səf eləmirəmisə korrupsiyadan. O vəsiqəsini mənə göstərdi və 13-nə təyid olunur. Bir nəqədər məhkəməsin təyin etdiyi bir kağızı mənə göstərdi. Yəni o order sayılır. Mı? yox, yəni mən elə bunu da soruşuram. Və salam. Ondan sonra heç mən ona inanmıram ki, o onların mənə üstünə etdiyi hücuma görə mən heç onların, yəni ki, adı, soyadı, heç bilmədim kim kimdir. Çünki mənə onlar hər bir ayrı-ayrılıqda vəsiyyə də təqdim etməzdilər. Və sonra eşidirəm ki, altı nəfərdən küyə biri bunların sürücüsüdür. Və sürücünün nə işi var, başa düşmürəm. E, sonra biri, nə bilim, bilmirəm nədir. Yəni onlar doğru üzgün demədilər ki, məsələn, bu Məmmədov, Məmməd, məsələn, bu falan kəsdir, falan işə baxır buna görə gəlibdir. Evə gəldi, altısı da ayaqdan soyucular ayrılıq karantin rejimindən danışırlar. Mənim evdə 2 az yaşlı körpə uşağım var. Karantin rejimi oldular. Hə, ağızlarında maska yox idi. Bir dənə müstəntiq Əminin ağzında maska var idi, digərlərinin ağzında maska yox idi. Qapını, pəncərəni açdılar. Otaq soyuq. Hə, anlıyıram, onların işi də göstəriş buc üzrədir. Amma bu göstəriş verildiyi zaman onlara bucünmü göstəriş verir ki, saxtakarlıqla qapını döyün və yalan informasiya verin. 190 manatdan azı heç üzünü görməmişəm. Bu başqa bir mövzudur. mən tərəfdən olmayıbdı. Yəni hər hal halda şahidi olsun. Mən tərəfdən şahid qismində az yaşlı uşaqlardır. Düşünürəm ki, onlar da şahid sayılmaz. İki dənə az yaşlı uşağın gözünün qarşısında. Mən orada susdum. Mən Allahdan başqa heç kimdən qorxmıram və mən bilirəm ki, mən hüquqlarımı da çox gözə biləm və haqlı olduğumu da bilirəm və bu dəyərlə şərəflə, nüfətlə olduğumu da çox gözə biləm. Mən bunu bilirəm. Sadəcə mən uşaqlarla da artıq onlarla artıq erək danışa bilmədim. Çünki mənim hər səs uşaqlara təsir edirdi. Mən çalışıram çox mülayim olum, çünki uşaqlar mənim səsdə olan həssaslığa gəlirlər də, onu bilirəm. Stress keçiriblər. Çünki özüm, məsəl uşaqlarıma görə, o qədər böyük stress yaşamışam dünənlərim. Onu bir Allah şahiddir. Daha sonra evin hər küncünü, bucağını bir daha qeyd edirəm. Mənim tərəfdən heç bir hal şahidi olmuyor mə. Hər bir tələbət gəzirəm. Bu da aydındır. Götləri bu cür verilə gəzir. Mənə məxsus olan nələri götürüblər, o haqqında informasiya verim. Mənə məxsus olan mənim 2 dənə Mənim bir telefonum var. Hansı ki, bir telefon sadəcə zənglər üçündür, heç kirici də çəkiliş eləmir. Amma bir telefonu mən götürmüşdüm, e, kreditlə götürmüşdüm. E, Onla hansı ki, canlı yayımlar edildim, vətəndaşların şikayətlərini, problemlərini işıqlandırdım. Mənim kameram yoxdur. Yəni elə adi bir material canlı verməsəm də, onun o onun vasitəsilə işıqlandırılır, o telefonun. Bir ay qalıb kreditinə o telefonnu mənim götürüblər. E, digər o iş, e, zənglərlə danışdığım telefonumu daha sonra mənim kompüterlərimi götürüblər. Bir, bir işləmirdi, amma digər kompüterim işləyir, uşaq da onlayn dərslərə qoşulur o kompüterə bunları götürüblər. Daha sonra nələr götürəblər? Bilmirəm nəyi axtarırdılar. Çünki bir-birlərinə deyirlər ki, əşi burada da heç nə yoxdur. Biri zəng edib ki, məsə danışır. Bir vallahi bundan heç nə tapmadım. Daha sonra Sevincxan, bəlkə siz bilərsiniz, nə səhv var? Bizim nə istəyirsiniz? Yəni nə axtarırsınız? Deyin biz kömək edək. Bəlkə nəsə Əfqanın diski. Dedim, Əfqanın əgər siz disk istəyirsinizsə, Əfqanın hər hansı bir diski olsun, verim sizə. Əfqanın bütün çıxışları xalq üçün, vətən üçün, illə danışırsa, hamısı YouTube kanalında canlı verir. Heç sıx material da yoxdur. Canlı çıxır, danışır. Adam disk yazıb evdə kimə qulaq asdırır. Ki, adam danışır ki, adamlar eşitsin. Adam kimin üçün-sə danışmır ki, xəlvətdə saxlasın. Daha sonra neçə illərdir, hətta həbsxanada olduğu əl yazmaları var. Hansı ki, zaman-zaman saytlarda, YouTube kanallarında gedib bu yazılar. Özü də danışıq məfsədən çıxdıqdan sonra onun əl yazmalarını götürdülər. Daha sonra mən sumkamda bir elə götürmüşəm elə qıtsla. Çünki onlar e, əl yazmalarını götürdükdən sonra bəzi əl yazmalarına baxdılar, axdılar. Amma 6 dənə dəstər əl yazması İndi yazıçıdır, jurnalistdir, adamın əl yazması olması normaldır. Baxın, bax, belə bir əl, çünki belə yəni ata-babalar əl yazmalarında bu və digər mövzulardır. Belə belə ölkə belə hakimiyyət olar. Ha, hə, bax bu cür əl yazmaları, altından çox dəftərləri var açığı, amma 6 dəftər apardılar, seçdilər. Rədd olsun diktatura rejimi. Bu dənə belə də yazıları var idi. Daha sonra baxın bu kiçik Shtatib işlənin hər bir kəs bilir də, bu nədir? Shtatibin pultudur. Hər kəs Shtatib işləyənlər bilir. Gör bu səs yazma cihazıdır. Dedim də müasir dövrdə yaşayırsınız, özü-sən altı insanlarsınız. Bu Shtatibin pultudur. Daha sonra mənim ə, ə, bizim arxivdə olan, arxiv nəyə deyirəm, rəqibələrimiz, indi bu gün fəaliyyət göstərmir yaqın illər öncə də fəaliyyət göstərmir. Şikastiyamız var AZEL TV-nin adından. Həmin vəsiyyətin keçmişi və yəni bu vəsiyyətin keçmişdə kimin necə deyək 2014, 2013-ə məxsus olanlarını götürdülər. İndi hardadır? İndi Əfqan bəy hardadır, onu da deyəcəm, bir dəqiqə bunda göstərəm. Bir də bax bə, mənim və məhsulun vizit kartım. Və bunları götürüblər. Mənim evimdən bax bunları götürdülər. İndi hal-hazırda Əfqan harda məlumatım yoxdur. Rəkilə danışmışam, Rəkil ondan görüşməyib. Rəkil ondan görüşmədiyi halda ə, və mənim evimə gələn o insanlar, hiç gözlərini yenə deyirəm, bir daha. Hə, ə, biri vəsifə göstərir, altı nəfər keçirir, özünü təqdim edəmir. Heç o demədi biz Əfqanı saxlamışıq. Sadəcə bizə göstəriş verilibdi. Bizə əmr olunub, biz gəlmişik axtarış eləməyə. Amma əslində harda saxlayırlar? Mənim o haqda heç bir məlumatım yoxdur. Amma və bir də qısa bunu da deyim. Ə, demək, ə, rəsmi məlumat yayılıbdı. Rəsmi məlumatlar indi Nə sual verəcəyidiniz? Bəli, rəsmi məlumat yayılıbdı. Rəsmi Bəli, proktorluğun rəsmi məlumatı yayılır ki, Əldar Sultanov e, reporta ünvanlanan suallara reporta cavab verir ki, e, əslən Sadıqov qanunsuz əməlləri barədə Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarənin daxili oğl məlumat əsasında Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılır. İş üzrə zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri həyata keçirilir. Və qeyd edirəm, əməliyyat axtarış tədbirləri yəni bizim evimizə axtarışı deyillər. Mən bir daha qeyd elədim, onlarla çəkişlərindən də var. Bizim evimizə nəyi bəli götürüb mən dedim onlardan da şəkilçilərimdə var ki cinayət tərkibini heç bir şey bizim evimizdən, bizim məhzimizdən çıxmayııb da. Və mən bu günləri mənə maraqıldı. Ölkəni talayan, yeyən, viran qoyan və əfqan da əsasən bu cür problemləri hər zaman işıqlandırirəm. Tək bu gün yox. Demə 2017-də həbsiz zamanda bu problemləri işıqlandırıbdı. 2019-da, 2020-də də eyni problemləri işıqlandırıb və bu gün ölkədə bu cür problemləri işıqlandıran çox az sayda video bloqerlər və jurnalistlər var. Bunu azad mətbuat nümayəndələri çox gözəldir ispartişlə işləyənlər yox, azad nümayəndələr bilir. Və bu gün Əfqanı bu cür fəaliyyətinin gec-tez sonunun bu cür olacağını, ə, məsələn, mən onun ailə üzvüyəm, mən də bu işin içində çəkişkilərə gedirəm və bunu bilirdim ki, bu baş verə bilər hər an. Çünki bizim ölkədə azad mətbuat deyirəm bir anlam yoxdur. Onun da bax axırıncı çıxışı da Taxta Körpüdə bir qızın təcavüzüylə bağlı idi, canlı yayım etmişdi və onu xəbər kimi paylaşmışdı. O xəbərdən sonra getdi. Ondan öncə də çox kəskin, bir daha deyirəm, bu rüşvət, yolsuzluq, məmurə bütün 2 yüzünə açılan materiallar var idi ki, faxtlara əsaslanırdı və bax bu xəbərlərdən sonra vaxtilə bu hadisəni mən yaşadım və böyük bir stresslə. Və mən bu günlərim bu ə, müşə, korrupsiya qarşı mübarizə idarəsinə ə, baş ə, idarəsinə e, sual vermək istəyirəm ki, sual vermək istəyirəm ki, ölkəni sağlayan, yeyən o məmurlar, o qan içənləri niyə tutmur? Siz korrupsiyaya cəlb eləmirsiniz ki, Əfqanı el sahiyyəti yox, əfqanın vəzifəsi yox, əfqanın əlində bir ki, nə bir səlahiyyət yoxdur, görincə nəyisə təvasüm və yersin. Bu təniz absürtdür və birbaşa onun fəaliyyətlərlə bağlıdır. Mən onun ailə üzvü olduğu üçün burda çıxış etmirəm. Mən həqiqətləri bildiyim üçün burda çıxış edirəm ki, bəli, bu hə, əfqanın başına gələn hər bir kəs, azad mətbuat nümayəndələri hər bir kəs bax bu cür halları yaşayır ölkədə. Yaşıb ki mən çox yaşı, başda gələnlər də ölkədən başını götürüb qaçıb gedib. Ölkə eləsi var ki, bu yaxınlarda əhkam ustanlığı heç əyəyin torpağa basmağa qoymamış. Burdan deport elədilər Almaniyaya. Yəni bu belədir, də, yəni bu faktlar realdır. Bu gün əhkamın başda gələnlər də göz qabağındadır. Adama elə böftdən haçır ki, adam heç bir korrupsiya əməlidə olmamdan, adam işə baxsı deyə deport olub. Adamın elində heç bir peçaqı yox, heç bir səlahiyyəti yox. Adam nədən istifadə edib bu korrupsiya eləyə bilər? Nədən istifadə edə bilər ki? adam faktları əsasən olaraq hər zaman doğru məlumatları çatdırıbdı və bu gün də onun ıı, cəzasını biz də orada çəkirik. Mənim də çəkirik. Çünki dünən yaşadığımız böyük bir stress idi mənim uşaqlarım üçün və eyni zamanda mənə. Baxmayaraq məngə gəli həyatımızda insanların başına gələnləri görürəm faciələri. Amma baxıram ki, mən insanam. Adamın öz başına gələndə, uşaqlarının gözü qarşısında çox fərqli faciələr. İndi mən ora rəsmi olaraq, yəni özüm də getmək istəyirəm. Düzdür, dünəndən mən oradan heç bir cavab ala bilmirəm. Yenidən oğdan gəliblər, güya yoxlurlar. Mən heç bir hal şahidim olmayıb. Bunu görə qeyd edirəm. Bu halb yaxşı uşaqlarının gözün qaçan 6 nəfər kişidir. 6 nəfəri mənim evimə göndərir, utanmır. Heç orada 2 nəfər hal şahidi, qonşudan, yaxından ki, onlar da təşkil eləməyə, qanunu. Amma qanunsuz olaraq oğru kimi mənim qapğımı döyüb 190 manata görə, məni güya 190 manata qeyrihial alır. Ayıb olsun bucür çalışan qurma, bucür çalışan insanlara ayıb olsun mən bura müraciət eləmək istəyirəm ki, Əhkad Sadıqovu harda saxlayır və niyə saxlayır? Çünki dünənindən mən hələ bu cavabı 102 xidmətinə zəng görəmişəm, heç bir məlumat verilmir mənə. Bura saxlayırsınız, desin ki, mən bura saxlayıram. Hə, Araştırma aparılır. Adamı saxlayıblarsa, qanında belə bir şey varmı ki, evindən heç bir əlaqəsi olmasın? Ən azından 2 dəqiqə də olsa mən həyat yoldaşımdan danışım. Nə günəsiz işgəncə verirsiniz, oğlan işgəncələri və nə səbəbə verirsiniz? Sevinç mənim belə bir sual var, buyur, sormaq istəyirəm. Əhkam bəy, evdə hər hansı bir telefon danışığımı və ya ona gələn bir telefon danışıqlarım olubmu? Əvvəldən siz nə isə biləsiz və ya da... Əhkam da, telefonla danışmaq normaldır la. Yəni telefon danışmağı yəni, yəni, olub, danışım. Yəni o. Yox, mən bildiz nəyə nəzər tutub deyirəm. Yəni heda qorxumu. Yox, yox, ondan öncə, bəli, Əhkamın əfqana... Yazlarında hər hansısa bir yazılısında ə, çıxıb danışandan sonra yazını çıxıb işıqlandırandan sonra həmin faktı kim verdiyin demişdilər ona. Çünki o fakt çox ciddi əsasları idi və doğru olan həqiqət idi. O dedi ki, mənə fakt verən insan mənə güvənirsə, mən ona belə çəkil bilmərəm. Amma bu gün onların telefonu, əlqan telefonu onların əlindədirsə, artıq o materialları, o faktları, həqiqətləri kimdən öyrdüyündə o telefon müəssisəsindən girib olsa baxarlar. Çünki bütün onun məlumatları telefonun içində qeyd olunub. Gözlə telefonlarımı götürməsi heç bir qanuna əsası yoxdur. Yəni mənim telefonumu bu cür götürməsi və onlara mən getdim ki, məndə heç bir nömrə yoxdur. Mən e, e, hər şeydə məni məhrumə görsəz, mənə, məhrum mənə qayıtdı dedi ki, heç ara məlumat verməyin. Məlumat versəniz əzapkana və bələ deyirəm söz verirəm. Sizin üçün heç yaxşı olmayacaq. Onun vəziyyəti lapsu olar. Mən də dedim ki, onun da dedim lapsu yoxdur, dərvaq da olsa çıxıb danışacağam, mən müraciət edəcəm və gedəcəm. Qoyn nə olur o da sona ölüm olsa gedəcəm. Çünki qanunsuzluq və haqsızlıqdır. Mən bu bu günlərim ölkədə biz azadlıq və demokratiya uğrunda mübarizə aparırıq. Vətəndaşların problemini işıqlandırırıq. Mənim yoldaşıma haqsız yerə sanc söxücəri, mən gedib oturum evdə qorxum. Nəyə görə? Onda mən necə insan olaram? Necə vətəndaş olaram? Bir lojik olaram? Necə jurnalist olaram? Bu biraz mənim tərəfdən də haqsızlıqdır. Ona görə o mənə elədik təhlükə, təhlükədir ki Otır evdə sizə dəstək olacaq. Sizin kimi insanlara ümumiyyətlə dəstəyin ehtiyacı yoxdur. Məni dəstəklə Allah olsun. Və onun haqlı olduğuna görə bu hadisə onun başına gəldiyinə görə yoldaşım da olmasa jurnalist dostum, həmkarım da olsaydı onun arxasından gedərdim. Çünki haqsızlıq elədir, şəraitdir. 3-ə qalmışdan 5-ə kimi Əfqanıstandan mən heç bir məlumatım almadım. Və bu 2 saat ərzində sən Əfqanın cibindən nəyi şədətə bilərsən, sən Əfqanın cibindən pul da qıva bilərsən qanlısı olaraq. Bəs Əfqanı şəhirdə tuturmaq üçün onun yaşadığı mənzilə gəldin. Bəs sən onun yaşadığı mənzildə mənim çantamdan özüm də çəyimsən 30 manat pul olur ki yol pulum, çörək pulum. Hətta siz geldiniz, buna kimi gördünüz ki, bizim evimizdə nə var, nə yox. Necə yaşayırıq, siz hamsını çox gözəl gördünüz. Dəfələrlə zəng elədin də danışdın, dedin ki, "Burda heç nə yox be. Nişə tapdırıq əsasını?" Özünüz də, yəni mən də buna şahidəm. Çox təəssür ki, mən o anları görüntü ala bilməmişəm. Çünki onlar mənim telefonlarımı alıb. Mən 6 nəfər insanın, 6 evli kişinin yanında necə onları görüntü ala bilə? Bu mümkün değildi. Hal şahidim də yox idi. Mənim yuxularımı pozdular, qanunları pozdular. Tək mənim yuxularımı yox Hansısa qanlı pozdu. Qapıda qonşulu kamera vardı. Qonşu kameranın görüntülərini sindirdilər. E, girdi sindirdi. Korxun ağzına yayım kamera var. O gördülər də sindirdi. Digər gedir. Onu bilmirəm amma qonşu kameranı özümüz dəyişdiririk. Yəni bu özbaşınalıqdır. Mən bu özbaşınalığa mənə e, deyir ki, sən bunu işıqlandırma. E, sənə dəftəri <laughs> açırıq. Nə yaxşıdır. Korxu gəlir mənə. Bu hədələr mənə keçmir. Mən bu hədələri nə də gəlir. Ayda ev yoxdur üşümə görə yenə də yoldaşım olmasa, həmkarım olsaydı, haqsız yerə həbsinə görə sona qədər bir mübarizə aparacam. Hətta məni çəkən olmasa belə, tək qalsam belə sona qədər mübarizə aparacam. Çünki o insan haqsız yerə. Bir də deyirəm, çox xahiş edirəm, bunu vurğuluyuram. 2 saat müddət ərzində əfqana heç bir məlumat almamışam. Və bu 2 saat müddət ərzində sən Əhkad Sadıqovun kimi də əhəldə qova bilərsən. Sən əfkamın cibinə pul da qoya bilirsən. Sən əfkamı şərəv üçün hər şey edirsən ki, əfkamı içəri atdırasan. Amma mən bunu deyirəm ki, mən sübut edirəm və Mə, əlimdə mənim sizin dəlilləriniz, qondarma dəlilləriniz, amma mənim əlimdə sübutlarım var ki, sizin etdikləriniz hamısı yalandır, böhtandır, hacı şərdir. Elə məni elətdiyiniz səbəbliklə də bu bəlli idi ki, sus, otur. Əgər danışsan vəziyyətiniz pis olar. Danışmasan sizə yaxşı baxacaq. Məni sizin baxmanız lazım deyil. Sultanım, necə? Təklifim ki qarşı korrupsiyan əməkdaşı Məhəmməd Çəkpi Janara Sevich xanım bilirik siz də gedirsiniz çəkilişlərə jurnalistiniz bu məsələni ictimaiyyətə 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 ictimaiyyət Heç bir az yaşlı uşağın yanında gəlib bütün evi biran qoydu. Yenə deyirəm, bu onların işidir, aydındır, göstərişi var kağızı ilə, amma hal şahidi olmalı idi. Və gəzsəl ondan tam çıxardacaqdır. Sən altı nəfər, bir nəfər də mən, bu necə olur? Bu necə düzgünlük yoxdur? Bu necə qanun olur? Ona görə mən bu, bu Sizən bir şey. sual verim sizə. E, Heç Əfqan bəyə e, məsələn müəyyən zaman ərzində keçdən gəlib bu yazını çıxar, o yazını çıxar, hətta ya gəl hazırlaşar, plan, belə bir təkliflər var idi, pul təklifi falan. Ə, valla ə, bu yazını çıxar, o yazını çıxar, ətrafdan mə YouTube kanalımda izləyirsən, bəlkə bilmirsən. Bax nə qədər material gedib hazır olur. Hələ indi nə kimi mən müşahidə eləməmişəm. Mən demirəm o təklifi eləyirlər, eləvəzə mən onu deyə bilmərəm. Amma elə bir material hələ hazır olmayırdı. Cəmahat izleyir, baxır. Bizim kanalın izləyiciləri çox deyil. 19600 izləyici biz var. Amma elə Yenə atmışam 106 min bağış olub. 1000 də nə yerdən zəngdə gəlir. Biz onu götürməmişik. Yəni aydı təklifi deyiz göy. Əslində bir adam eşidirdi, şişxayətçi və ya, bir adam deyərdi ki, mənim bir xəbərim getdi o kanallarda çıxdı. Belə şey mümkün deyil. Və vətəndaşlaram mən necə zülümlə gəlib çıxıram? Mə də mənim yolpulum belə olmur. O vətəndaşa deyirəm ki, mənim sizinə gəlməyə yolpulum yoxdur. Bu cür mənzilə mən işləyirəm. Və bu gün o korrupsiya baş idarəsinin əməkdaşları gəldi mənim evimə. Mənim e, YouTube-umun kodunu, e-mailiminin kodunu, Facebook kodumu aparıbdı. Deyirəm ki, korrupsiya gələndə pul aparar. Bizimki gəldi yəni ki kimlər qabağa çıxıb məsələləri cavablandıracaqlar